eləyən uçursunuz. Yox, yox, yuxuda deyilsiniz. Heç örümçək adamla da danışmıram. Təklif eləyirəm, siz bu cür evdə uçmağa cəhd etməyin. Sadəcə nə baş verdiyini bilmək üçün Texno Səhər izləyin. Sabahınız xeyir. Mühəndisin hazırladığı bu qurğu ilə yerə toxunmadan uçmaq mümkündür. CT adlanan mühəndis hörümçək adamın web versiyasını hazırlayıb. O, bu arzusuna ancaq 2 il ərzində çata bilib. Cihaz tamamlanana qədər bir çox fərqli dizayn sınanıb. Müxtəlif mexanik alətlər və tənzimləmələrlə sistemi qurmağa çalışan mühəndis bu çətin prosesin videolarını vaxtaşırı YouTube hesabında paylaşıb. Fərqli dizaynların nəticəsi olaraq o, daha sadə bir sistem qurmağı bacarıb. Və nəhayət, müəllifin paylaşdığı son videoda bu mexanizmin uğurlu olduğu demək olar ki, sübut olunub. Mühəndis tərəfindən hazırlanan atıcı metal borudan sıxılmış, propan və xüsusi olaraq hazırlanmış alovlandırıcıdan ibarətdir. Düymə basıldıqda alovlayıcı ucunda metal qarmaqları olan uzun bir kabel atır. Bu kabeldə qarmaqlarla tutularaq metal çubuğa bərk edilir. Ancaq hər başlatma qurğusu yalnız bir dəfə işləndiyindən CT ümumilikdə 7 başlatma qurğusu hazırlayıb və kəmərinə qurğunu bağlayaraq uçuş zamanı növbə ilə istifadə edib və nəticə düşmədən hədəfinə çatıb. Həyatımızın ayrılmaz parçasına çevrilən mobil telefonlardan danışacağım dostlar. Telefonumun bateriyası artıq bitdi. Görəsən bu telefon bateriyanı necə saxlayır kimi problemlər artıq olmayacaq. Google öz smartfonları üçün şarj cihazından imtina edib və smartfonlarını şarj cihazı olmadan komplektləşdirəcəyini açıqlayıb. Şirkət bu yaxınlarda təqdim edilən Pixel 5A 5G modelinin şarj bloku ilə birlikdə dəstləşdirilən son smartfon olacağını bəyan edib. Payızda satışa çıxarılması gözlənilən flagman Pixel 6 və Pixel 6 Pro-dan başlayaraq artıq şirkətin buraxacağı smartfonlar paketi şarj cihazsız olacaq. Digər smartfon istehsalçıları kimi Google-da imtinanı əksər istehlakçıların evində şarj adaptor olması ilə əlaqələndirib. Şirkət bu addımının ekoloji faydalarını da xatırladıb. Mütəxəssislər isə düşünürlər ki, Google bu qərarı verərkən ilk növbədə cihazların buraxılışına qənaətə əsas götürüb və bu yeni reallıqdır. Texnologiya aləmindən bugünlük bu qədər. Texno Səhəri isə hər gün izləyin. Hələlik!